Rəngəranda yaşı bir əsərə yaxın olan su quyusunun maraqlı tarixçəsi haqqında olacaq. Quyu yerli mütəxəssislər tərəfindən deyil, Alman alim tərəfindən inşa olunub və bir əsərə yaxındır, suyundan istifadə edilir. Hambulan kəndinin ərazisində 1928-ci ildə Ümümtifaq meşəçilik institutunun dayaq məntəqəsi kimi yaradılan müəssisənin heyətində milliyətçi Alman olan direktor Wilhelm Schmidtin tapşırığı ilə quyu qazıb. Bür suyu olan bu quyu çox maraqlıdır ki, kərpiçlənlə bu kərpiçlə hörülmə qaydasını e, çox müzakirələrdən sonra biz belə bir qənaəta gəlmişik ki, bu hissələri yarım metr, yarım metr qırağda hörmək vasitə yolu ilə və lin vasitəsi ilə onu endiriblər quyunun içinə. Quyunun dibliyi də xüsusi beton blok şəklində hazırlanıb betonla Vay, bu rahatlıb ora. Quyunun yerində əvvəllər bulaq axıb. Sonradan içməli suya tələbat artdığı üçün quyu daha da dərinləşdirilib. Divarları qırmızı yanmış kərpiclə hörülüb. Quyunun kərpicləri elə burda. Bu kənddə bişirilir. O dövrdə bir də deyim, Almanlar tərəfindən hamam tikilib orda o quyuda su artıq olsun deyə hamamı işlətmək üçün, yəni harda isə bir 1 kubbdan biraz artıq su orada ehtiyat üçün toplansın deyə hamam normal işləsin. Sakinlərinin dediyinə görə 80-90-cı illərə qədər quyunun suyu çox qur olub. Kəttədə yaşayan 24-ə yaxın ailəni, hamam və elmi idarənin ərazisində olan iki istixananı su ilə təmin edən quyunun isti havalarda belə suyu azalmayıb. Mütəxəssislər bunun sirrini onun xüsusi texnologiya ilə qazılmasında görürlər su digər su həvzalarındakı sudan öz tərkibi ilə fərqlənir. O çox yüngül, tam dad var, cədlük yox. Çox şəffaf sudur. Dörd gözü vardı, indi hal-hazırda səhvləmirəm, ikisi işləyir. Hazırda bu qədim quyudan 10 ailə istifadə edir. Su mətoru qoyulub. Məlumat üçün bildirək ki, Vilmut Schmidtin nəvəsi Rusiyanın Sankt-Peterburq şəhərində yaşayır. Alimdir. Üç il əvvəl kəndə gəlib, babasının fəaliyyəti ilə maraqlanıb. Yerli sakinlər babasını xoş sözlərlə yad edib, təşəkkürlərini bildiriblər. Könül Həsənova, Emil İsmailzadə, Lənkəran